Kardeşim 30 il icra başçısı olar, 30 il veyahut da ki prezident olar. Prezident indi bir defa değişir, o biri ölüb, o birisi gəlib onun yerine. Ama yine değişmiyor, sistem değişmiyor. 30 ilde nazirler, o nazirler hamısı oturur. 30 il səfir olar mı? Polat Bibiroğlu vaxtdan səfirdir orada. Ama dövlət qanunlarına göre, Azərbaycan dövlətinin qanunlarına göre səfir 5 il olmalı. 5 ildən artıq olmalı. Polat orada oturubdur. Polat oradan gelmek istemiyor. La belə 20 il olsun, la belə 6 il olsun. Yani 5 ildən artıq keçə bilməz. Nazirlerin hamısının bu kadar posta kalması mümkün olmadığı kimi müxalifət liderlerinin de bu kadar posta kalmaları düzgündür. Düzdür onu, o meseleleri özleri daxili, öz nizamlamalarıyla tənzimləyirlər. Ama her halde sen eğer demokrat tələb edirsən, sen başkasından tələb edirsən, özünde demokrat olmazdı. Demokrat olmadan ne tələb edəcəksən? Yani bu o fikrinizle ben qətiyyətlə razıyam. Yani doğrudan da demokratiya olmadığı halde bunun bu mümkün deyil başkasından tələb edilmək.